İlkin ödənişinə 5000 manat endirim olunan 2 otağa düzəlmə mənzil Jasmin Parkda satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində, Məhəmməd Xiyabani küçəsinin sonunda yeni salınmış Jasmin Park yaşayış kompleksində. Yeni inşa olunmuş 16 mərtəbəli binanın 3-cü mərtəbəsində ümumi sahəsi 70 kvadrat olan bir otaqdan 2 otağa düzəlmə tam təmirli mənzildir. Təcili olaraq satışa çıxarılıbdır. Biz də istədik ki, çəkiliş edib siz dəyərli izləyicilərimizə təqdim edək. Mən bu mənzili bir müddət öncə paylaşım etmişdim. Onda ilkin ödəniş olaraq 73 min manat qeyd eləmişdik. Hal-hazırda 5 min manat ilkin ödənişə endirim olunduğu üçün yenidən paylaşım etdim ki, siz dəyərli izləyiciləri də xəbərdar olasınız. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində, Məhəmməd Xiyabani küçəsində. Yeni salınmış Jasmin Park yaşayış kompleksində yeni inşa olunmuş 16 mərtəbəli binanın 3-cü mərtəbəsində ümumi sahəsi 70 kvadrat olan bir otaqdan 2 otağa düzəlmə tam təmirli bir mənzildir, təcili olaraq satışa çıxarılıbdır. Əvvəldə də bildirdiyim kimi bu mənzilin təxminən 10 gün 15 gün bundan öncə ilkin ödəniş kimi 73 min manat tələb olunurdu. Hal-hazırda 5 min manat endirim olunaraq 68 min manat ilkin ödəniş tələb olunur. Aylıq ödənişi 730 manatdır. Onu da bildirim ki, bu Jasmin Park yaşayış kompleksində hal-hazırda aylıq ödənişi 730 manat olan mənzil tapmaq qeyri-mümkündür. 22 il ödənişi qalıbdır, təcili olaraq satışa çıxarılıbdır. Nəqd qiyməti 149 min manatdır. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.